Yaxşı, biz xahiş edirik artıq dərəcədə Sərdar müəllimdən yaxınlaşsın, bizim zəhmət olmasa bu gözəl cəmaat qarşısında, il qarşısında. Çünki Sərdar müəllim, birbaşa sizə oradan bizim təbriklərimiz var. Həm də dəvətlisiz. Sərdar müəllimdən xahiş edirik, yaxınlaşın. O pəncərənin şüşəsini sındıranlar, dərsdən qaçanlar, əmək təlimi, bədən tərbiyəsi günü dərsdə iştirak eləyənlər, axırıncı dərs tarix olanda orada iştirak eləməyənlər, qızlara qartopun içində daş atanlar, hamısı buradadır. Gəlsinlər, xahiş edirik. 1979-cu ildə anadan olmuş Elnurun sinif yoldaşları. And olsun Allaha, o vaxtı direktor bunlar məktəbi qutaranda getdi nəzir verdi. Çünki o qədər dələduz edirlər ki, ancaq heç kimin xətirinə dəymirdilər. Dostlar, 1970-in təvəllüdü Elnurun sinif yoldaşları. Müəllimlər də bizim Sərdar müəllim olub, onları yetişdirib, ana sözünü, vətən sözünü, vətəni sevməyi, əsgərliyə getməyi, sücayətli olmağı, dostluğa etibarlı olmağı Sərdar müəllim onlara öyrədib. Buna görə də biz əziz müəllimlərimizə minnətdarıq. Biz o dostları salamlayırıq. Hamısı bugün onlar bizim əzizlərimizdir. Hamısı atadır. Hamısının da qarşıda nə qədər toyları var. Rusiyadan, Bakıdan, harada yaşamadan asılı olmayaraq burada iştirak edirlər. Xahiş edirik, sinif yoldaşları, dostlar buyursun bizim gözəl bu məclisimizə, Sərdar müəllimin ətrafına Sərdar müəllimi tək qoymasınlar. Yaxınlaşın, xahiş edirik. Dostlar, sinif yoldaşları, yaxınlar. Pərviz, yaxınlaşın. Elnurun xətirini istəyən dostlar buyursun. Elnurun biri buradadır. O biri Elnur da buradadır. O biri Elnurun biri də mənim yanımdadır. Sinif hamısı Elnur idi o vaxtı. Afin, yaxınlaşın, yaxınlaşın. Yaxınlaşın, xahiş edirik. Biri də ki, Allaha şükür, əsgər atasıdır. Bizim bu Kamran Bacıoğlu. Dəfələrlə Ramazan müəllim tərəfindən həmişə təşəkkür almış bizim gözəl qardaşımız. Elə dayanın ki, Sərdar müəllimi cəmaat görə bilsin və operatorisini köçürə bilsinlər. Mən keçən dəvə Şəhriyar bəyin toyunda demişəm, mənim üçün nə vaxt desələr ki, dost haqqında hansı şeiri, hansı qəzəli deyərdin, məmuniyyətlə Allah rəhmət eləsin Hafiz Baxışın şeirini deyərdim. Çünki bizim nə qohum, nə dost, nə qonşu, nə də sirdaş itirən vaxtımız deyil. Tutmursa xasiyyət, tutmursa ürək, havayı duzladıb kəsməyək çörək, dostun hər çövrünə dözəsən gərək, ola yaxşısına pisinə qayıl, bizim dost itirən vaxtımız deyil. Onsuz da qısadır, dönüktür ömür, tale biz deyəni heç də demir. Qardaş, biz nə daşıq, nə də ki dəmir, əsil dost yolunda iki qat əyil, bizim dost itirən vaxtımız deyil. Bu dostluq əbədi olsun deyirik, bu dostluq daimi olsun deyirik, etibarınızı, sədaqətinizi heç vaxt itirməyin. Və biz bir daha sizə can sağlığı arz edirik və bizim bu bəyimizi Sərdar müəllimlə birlikdə bir ürəkdən alqışlayan xahiş edirik. Elnur, bu alqışlar sənə yaraşır. Meydanı verir Sərdar müəllimə, eşidək, görək müəllimimiz bizə nə deyir. Çox sağ ol, Nazim. Valla elə ol, belə vəziyyətdə adam heç söz tapmır deməyə. Mən sizin hamınızla fəxr edirəm. Siz mənim ürəyimsiniz, siz mənim canciyərimsiniz. Həmişə Allah Teala sizin xoş sədalarınızı yetirsin. Mənə, valideynlərimizə, cəmaatımıza, rayonumuza. Mən indi ayrıca olaraq qurbanı təbrik edirəm. Yoldaşı Şöylə bacımı təbrik edirəm. Bu toy münasibətin, arzu edirəm ki, o uşaqların, Bəşirin, Elnurun böyük toyu olaraq qismət eləsin. Elnur, Allah mübarək eləsin. O qədər çaşdırdınız ki, heç kimi salamlayamadın, elə, nəsə, təbrik edirəm. Haqqı, halal xoşunuz olsun. O bizim borcumuzdur. Məlumlərimizin
Allah'a şükür, Allah'a şükür. Elə arzu edirəm ki, elə həmişə bax bu kefdə olasınız. Mən bütün müəllimlərimizin adından dünyasının dəyişənləri Allah rəhmət eləsin. Hal-hazırda olan müəllimlərimizə tək mən deməmişəm ki, dərsi sizə. Mən yoldaşlarım da deyib, onları da Allah Taala nətər deyim, sevindirsin həmişə sizin tərəfinizdən. Mən çox fəxr edirəm bugünkü gündə ki, daha doğrusu söz tapıram, ne deməyə. Elə özümü yüksək bir yerdə hiss edirəm ki, elə bil Baba Dağının da elə üzr istəyirəm, sağ olun, təbrik edirəm. Sizə haqqı halal xoş olsun. Bütün çəkdiyim şəxsən mənim əziyyətim, ümumiyyətlə müəllimlərimizin əziyyəti, olan heç vaxtı isə biganə qalmaz, halallıq verər. Mən də sizi öpürəm, bağrıma basıram. Hamınızı həmişə bu xoş gündə, belə gündə arzulayıram. Arzu edirəm ki, Allah Taala dünyamızı salamat eləsin. Qarabağımızda bərpa olunsun, alınsın. Bu şadlıqlar elə orada olsun. Orada da olsun, qismət olsun. Sağ olun. Öpürəm hamınızı. Qucaqlayıram, bağrıma basıram. Mən yenə də Bəşru Elnarı toyun babasına, atasına, əmsinə, nənəsinə qismət olmağını arzulayıram. Sağ olun. İndi səhvim varsa da bağışlayın. Çox sağ olun, çox var olun. Çox sağ ol müəllim, Allah razı olsun. Sağ ol müəllim. Bizim ilk dəfə məktəbə gedəndə müəllimimiz Sərdar müəllim olub. Bunların ki, Allah dünyasını versin, Əhməd müəllim olub. Allah o dünyasını versin, bir də Sədəf müəllimə. Bizim üçümüzün müəllimləri olur. Onlar indi rəhmətə gedib, Allah onları rəhmət eləsin. Əhməd müəllimə Allah rəhmət eləsin. Elnur, toy çox mübarək. O gün olsun, böyük oyuna gələk. Mən də ilk növbədə kənd cəmatını salamlayıram. Kənd cəmatının timsalında. Nazim müəllim, sizi salamlayıram. Yəni bu məclisin təşkil olunmasında, məclisin idarə olunmasında musiqi kollektivinin böyük rolu var. Yəni onları salamlayıram, onlara işlərində uğurlar arzulayıram. Elnur, sənin valideynlərinə göz aydınlığı verirəm. Sənə göz aydınlığı verirəm. O gün olsun övladlarının böyük toyunda iştirak edək. Övladlarının xeyir işlərini görəsən. Çox sağ ol. Sağ ol. Hörmətli kənd cəmatı, mən Elnur səni Qurban Dayın timsalında bu məclisə görə sənə göz aydınlığı verirəm. Çox sağ olun. Bugünlərim Elnarın və Bəşirin iki körpə məsum balanın kiçik toy məclisinə yığışmışıq. İnşallah qismət olsun, böyük toy məclisinə inşallah yığışaq. 23 ildir artıq biz məktəbi bitirmişik və birinci xeyir işdir ki, yəni sən bizi başa yığmışsan. Çox sağ ol, çox gözəl də məclis keçir. Mən o iki körpə balıya bir şey arzulamaq istəyirəm. Biz 11-ci sinifi qutaranda Ramazan müəllim direktor idi, bizə bir xeyir dua verdi. O xeyir dua mənim heç vaxt yadımdan çıxmır. Onu mən bu gün də burada səsləndirmək istəyirəm. Bizə dedi ki, valideyn xeyir duası kimi müəllim xeyir duasında alasız. Mən bu günlərim o kişiyə həmişə hörmətim var, o kişini həmişə hörmətlə salamlayıram, görüşürəm. Sənin bu iki körpə balan, məsum balan, bu hələ ki bu dünyanın bu gedişatından xəbər olmayan bu iki məsum bala, o gün olsun valideyn xeyir duası kimi müəllim xeyir duası da alsın. Səsləri ali məktəblərdən gəlsin. Elnur, çox mübarək, çox mübarək, çox mübarək. Çox sağ ol. Mən də bütün deyilən xoş arzulara qoşuram. Elnur, qardaş, həmişə balalara baxıb fəxr eləyəsən. Xeyrin görəsən. Mən də bir dost kimi, bir qardaş kimi ona arzulayıram ki, Allah olan bugünkü övladların xoşbəxt eləsin. Allah ikisi toyun mübarək eləsin. O günlər olsun onların böyük toyu. Bax,
burada Serdar müəllim başda olmaqla biz burada olan həmin dostlar, tanışlar, canciyərlər hamısı bu toyda iştirak eləsinlər. Təbrik edirəm. Allah xoşbəxt eləsin. Oyunlar olsun, böyük toyun görək. Bütün təbriklərə qoşuluram. Allah mübarək eləsin. Böyük toyuna gəl. Mən də qardaşım Ceyhun'un adından Elnur Səhət təbrik edirəm. Elnur Qurban dayı şöyləmama təbrik edirəm. Allah iki gənci min putaq eləsin. O günlər olsun böyük toylarında iştirak edək. Allah canın sağ eləsin. Həmişə qapınızda şadlıqlara yığışaq. Elnur, mən də bütün 79-lar adından səni təbrik edirəm. 79-lar adından. Allah nətər deyim, böyük toyunda təbrik edir. Çox sağ olun yenə də. Əsas çox sağ olun, Elnur Sikdi, sən ki belə bir məclis yaratdın. Sizin rəhbərimiz başda olmaqla hamımızı bir yerə yığdın. Çox sağ olun Nazım müəllim ki, siz belə bir şərait yaratdınız ki, bütün 79-lar və onların sinir yoldaşları hamısı bir ərəfəyə, bir yerə yığışdı. Allah sizə var eləsin. Elnur, səni təbrik edirəm. Oğlun Elmarı və Bəşiri təbrik edirəm. O gün olsun böyük toyunu görəsəm. Yandı. Elnur, Elnur, Allah xoşbaxt eləsin. Böyük toyunu eləyəsən. Halaldır. Böyük toyunu görək. Nazım dayı, bizim mahnımız. Elnur gözün aydın olsun qardaşım. O günlər olsun, atalı analı böyüsün. Nə deyim, nə deyim olmasın. Həmişə belə xeyir işlərdə görüşən 79-lar mən həmişə fəxrləmişəm. Yəni 78-lər yəni fərqi yoxdur, bir yoxmuşuq. Yəni fərqi yoxdur biz üçün. Müəllimimiz başımız üstündə olsun. Belə həmişə belə deyən gülən, həmişə belə fəxr eləyən ki, biz yəni 79-larıq. Biz varıq. Sağ olun. Fərqi yoxdur. Elnur, Allah xoşbaxt eləsin. O günlər olsun, bunun böyük toyun qurban dayı eləsin. Evlənmək fərqi yoxdur. Evlənmək fərqi yoxdur. Bir dəqiqə üzr istəyirik hamınızdan. Bu ilmə nə ilmədi? Toxuyanı bilmədi. Fələk sistəm elədi. Heç üzümüz gülmədi. Yeri məlum. Allah rəhmət eləyə. Sizin aranızdan baxsız dünyasını dəyişmiş Davuda da Allah rəhmət eləsin. Ona da Allahdan rəhmət diləyirik. Var olun deyirik. Əzizinə boyuna, qamətinə boyuna. Bu gün Elnarla Bəşirin kiçik toydu. Gün o gün olsun ki, gələ gələ sizin də balalarınızın toyuna. Eşq olsun dostlara. Var olun deyirik. O bizim musiqiçilərimizdən xələtin verin başlayaq ya Allah. Bəyin atası yaxınlaşsın. Gözəl musiqilərlə məclisimiz davam edək. Rəqsə dəvət edirik.